Vaxtınız xeyir, Səhiyyə televiziyasında xəbərlərin vaxtıdır. Odur ki, hər birinizi xoş gördük. Hər bal. Sevgimizi ifadə etmək üçün istifadə etdiyimiz bu kəlimələr əslində xəstəlik mənbəyidir. Təbii ki, artıq istifadəsi, düzdür, təmiz balın xeyirləri də kifayət qədərdir, amma şəkərin xeyrinin olmadığı təbii ki, dəqiqdir. Dəmləmə çay bilirsiniz nədir? Daha doğrusu dişləmə çay. Bir vaxtlar kəllə qəndi dişləyərək çay içdiklərindən ona dişləmə çay deyirdilər. Amma bugün o kəllə qəndləri süfrəmizdə rəngli qəndlər, noğullar, bir-birindən dadlı və rəngarəng şokoladlar və şirinlər əvəz edir. Sözümün canı odur ki, çay içəndə xüsusilə qəndə fikir verin. Niyə? Niyəsini qoy, elə Fərid Yusif Məsəti xanımla birlikdə desin. Kim ki 100 il yaşamır, günah onun özündədir. Bəli, insan orqanizmi mükəmməl işi ilə 100 il işləməyə qadirdir. Yetər ki, kənar müdaxilələr ona zərər verməsin. Qəbul etdiyimiz qidaların orqanizmi lazımı enerji və vitaminlərlə təmin etməsi kifayət eləyər ki, biz 100 il yaşayaq. Mütəxəssislərin sözlərinə görə qablaşdırılmış qidalardan tutmuş, evdə meyvə tərəvəzlərə qədər hər bir qidanın tərkibində müəyyən miqdarda şəkər var. Buna görə də şəkər qəbulu zamanı diqqətli olmaq lazımdır. Şirin ölüm adlandırılan şəkər insan sağlamlığına həm fiziki, həm də psixoloji cəhətdən təsir edən qaraciyər yağlanması, diş çürüməsi kimi müxtəlif xəstəliklərə və ya immun sisteminə mənfi təsir göstərən qidadır. O, insan orqanizmindəki zülallarla birləşir və zamanla zülalların strukturunda dəyişikliklərə səbəb olur. Bu dəyişikliklər dərinin qırışlarına və sallanmasına belə gətirib çıxarır. Nəzərə alsaq ki, günümüzdə şəkər istehsalında bəzi şirkətlər insan sağlamlığı üçün zərərli olan kimyəvi maddələrdən istifadə edir. Bu da xəstəlik riskinin artmasına səbəb olur. Kimyəvi maddələrdən hazırlanmış şəkərlər birbaşa olaraq insan orqanizmində xərçəngin yaranmasına səbəb olur. Xüsusilə mədaltı vəzi və süd vəzi xərçənginin xəstəlikləri həddindən artıq şəkər istehlakı səbəbindən baş verir. Bazarda satılan əksər qəndlərin, şəkərin ağardılması üçün daha ucuz vasitələrə əl atırlar ki, bu da onun kimyəvi dərmanlarla, bəzən blankit adı verilir, bəzən titanium dioksid maddəsi ilə və s. maddələrlə ağardılması həyata keçirilir ki, bu maddə birbaşa olaraq insan orqanizmində xərçəngi yaradır və eyni zamanda da həzm prosesinin pozulmasına, maddələr mübadiləsinin pozulmasına və bağırsaq mikroflorasının tamamilə sıradan çıxmasına gətirib çıxardır ki, bu kimi qidalarla, xüsusilə belə keyfiyyətsiz qəndlərlə qidalanan insanlarda zamanla təhlükəli xəstəliklərin yaranması qaçılmazdır və eyni zamanda da həmin maddələr, kimyəvi maddələr orqanizmdən xaric olmur və qaraciyərlərdə və orqanizmdə yığılıb qaldığı üçün bir çox xəstəliklərə yaranmasına səbəb olur. Ekspertin sözlərinə görə, şəkər alan zaman onun rənginə diqqət etmək lazımdır. Əgər şəkərin rəngi həddindən artıq ağdırsa, bu, şəkərin kimyəvi maddələrlə ağardılmasından xəbər verir. Və təbii şəkər suda daha tez həll olunmalı, çöküntü yaratmamalıdır. Keyfiyyətli qəndi digərindən seçmək üçün birinci növbədə onun təbiiliyinə baxmaq lazımdır, rənginə baxmaq lazımdır. Rəngi çox bəyazdırsa, həddindən artıq ağdırsa, bu həmin maddə ilə ağardıldığını göstərir. Nisbətən süd şəklində ağ olmalıdır və eyni zamanda da dənələri kristal quruluşlu olmalıdır. Suda daha asan əriməlidir və əridikdən sonra suyun dibində çöküntü qalmamalıdır. Eyni zamanda ağızda da acı dad qalmır təbii suda olan qənddə. Və görünüşündə isə, iyində, qoxusunda isə kimyəvi iyi, dərman iyini xatırladacaq heç bir qoxu və dad olmamalıdır. Və eyni zamanda da kristal quruluşu olduğu üçün məsaməli olmalıdır. Qeyd eləyək ki, həddindən artıq şəkər istehlakı orqanizm üçün faydalı olan vitamin və mineralların bir çox maddələrin sorulmasına mane olur, eyni zamanda bədənimizə daxil olan və sağlamlığımızı təhdid edən müxtəlif növ mikrobların inkişafına və çoxalmasına şərait yaradır. Bu iki xüsusiyyət bir araya gəldikdə, təbii ki, immunitet sistemi zəifləyir. Bu, bədənimizi soyuq dəymədən xərçəngə qədər bir çox xəstəliyə qarşı həssas eləyir. Şəkər xəstəliyinin ən məşhur əlamətlərindən biri olan ürək bulanma, həddindən artıq şəkər istehlakı davam eləyərsə, yeməkdən qaynaqlanan həzimsizlik və mədə turşusunun artması ilə meydana gələn qastrit kimi ciddi pozğunluqlara səbəb olur. Unutmaq olmaz ki, şəkər ən şirin zəhərdir. Fərid Yusif, STV Xəbər.
Hindistan'da ildırım vurması nəticəsində ölənlərin sayı 24-də çatıb. Son 2 gündə Gujarat ştatının qərbində ildırım vurması nəticəsində ölənlərin sayı 24-də çatıb. Ştatın Fövqəladə Hallar üzrə İdarə Etmə Mərkəzi ilin bu vaxtı güclü küləklə müşahidə olunan qeyri-adi şiddətli, qeyri-mövsümü tufanlar nəticəsində daha 23 nəfərin xəsarət aldığını bildirib. Qeyd eləyək ki, bundan əvvəl 20 nəfərin öldüyü bildirilirdi. Gujaratda son 48 saatda davam edən qeyri-mövsümü yağışlar zamanı ildırım vurması nəticəsində ümumilikdə 24 ölüm qeydə alınıb. Leysan Gujaratın 234 rayonunda küllü miqdarda ziyan vurub deyə departamentin açıqlamasında bildirilib. Hindistan Daxili İşlər Naziri Amit Shah həlak olanların ailələrinə başsağlığı verib. Davam eləyək, fəqərələr arası disk yırtığı və yaxud da tunel sindromu. Əslində, bir-birinə çox oxşar xəstəliklərdir. Təbii ki, aralarında fərq də var. Bəs hansı simptomlardan, hansı xəstəliyin daşıyıcısı olduğumuzu bilməliyik? Şahnur Qasımova deyəcək. Fəqərə arası disk yırtığı ilə tunel sindromu xəstəliyi tez-tez qarışıq salınsa da onlar arasında müəyyən fərqlər var. Nevroloq Orxan Rəhimli SV Xəbərə açıqlamasında bildirir ki, fəqərə arası disk yırtığında ağrılar boyun nahiyədən başlayır, daha sonra çiynə, qola və ən sonda əllərə yayılır. Lakin tunel sindromunda isə bu xəstəlik əldən başlayır. Qeyd edək ki, fəqərə arası disk yırtıqları deformasiya uğramış diskin fəqərə arasındakı yer dəyişməsidir. Ən çox 20-50 yaş arası insanlarda rast gəlinir və əmək qabiliyyətinin müəyyən vaxt ərzində çox vaxt tamamilə itirilməsinə və əlilliyə gətirib çıxarır. Əsas amma məqam, əsas nüans hardadır. Bu xəstəlikdən ikisi də eyni vaxtda xəstədə olsa biz necə ayırd edə bilərik? Onda isə mütləq şəkildə bizə EMG müayinəsi köməyimizə gəlir, yəni elektromiografiya müayinəsi. Biz həm xəstənin onurğasının boyun nahiyəsinin MRT müayinəsini aparmalıyıq. Eyni zamanda isə EMG müayinəsini aparmalıyıq ki, biz əgər tunel sindromu xəstədə varsa, onu gözdən qaçırtmayaq və ikisindən bir yerdə kompleks şəkildə müalicə aparaq. Xəstəliyin müalicəsində bəzən cərrahi müdaxilələrə müraciət olunur. Öskürək, hərəkət və bədənin gərginləşməsi zamanı ayaqda və beldə olan ağrılar o dərəcədə artmış ola bilir ki, xəstə həyatını yataq rejimində keçirə bilər. Uzanıqlı vəziyyətdə olduqda xəstə ayaqlarını bir qədər hündürdə yerləşən yastığa söykəyərək ağrısını bir qədər yüngülləşdirə bilər. Fəqərə arası disk yırtığında boyun nahiyəsinə yönəlmiş fizioterapiya və dərman maddələrindən medikament üsulu müalicə aparılır. Ağır hallarda əməliyyata göstərişi varsa təbii ki, əməliyyat olunur. Tunel sindromlarında isə karpal tuneldən misalı üçün xəstənin yüngül, orta və ağır dərəcələri olaraq üç yerə bölünür. Bu sadəcə EMG müayinəsi vasitəsilə xəstənin ağır dərəcəsi təyin olunur. Yüngül və orta dərəcələrdə daha çox biz medikamentoz üsula üstünlüyü veririk. Həkimlər bildirir ki, müalicədə ağrıların azaldılması üçün ağrı kəsicilər və iltihab əleyhinə preparatların istifadəsi mümkündür. 3-4 həftədən sonra ağrılar azalmış olur, lakin disk özü sağalmış olmur. Buna görə də müxtəlif ağrılaşmaların xroniki vəziyyət almaması üçün cərrahi əməliyyat vacibdir. Xəstəyə o cümlədən üzmək və masaj da təyin edilməlidir. Şahnur Qasımova, Tapdıq Afədoğlu, SV Xəbər. Amerika Birləşmiş Ştatlarında çox maraqlı hadisə baş verib. Adətən sevgililərin bir-birindən ayrı düşməsi məsələsini canlılardan insanlarda görmüşdük. Bu dəfə isə fərqli bir şey danışacağıq. Amerika Birləşmiş Ştatlarında illər öncə sevgilisindən ayrı düşən tənha Lamantin tapıldı. 67 yaşlı Romeo adlı Lamantinin rezonans yaradan hekayəsi son aylarda dünyanın hər yerindən ictimaiyyətin diqqətini cəlb edib. Artıq bir neçə ildir ki, heyvan əvvəllər Orka Lotina'nın öldüyü Amerika Birleşmiş Ştatlarının Florida ştatında Miami Okeanarumunda kiçik hovuzda tamamilə tərk edilib yaşayıb. Tək yaşayıb. Heyvan 1956-cı ildən bəri akvariumda yaşayır. Aprel ayında onun sevgilisi Julietta ilə birlikdə kiçik 9 metrlik hovuza yerləşdiriblər. Lamantinlərin bir neçə uşağı dünyaya gəlib, bir anda Romeo'nun ondan ayrıblar. İndi onun yoldaşı hələ də Okeanariumda yaşayır, lakin o məşhurlar üçün nəzərdə tutulmuş əsas meydançada ayrıca akvariumda saxlanılır. Qeyd olunur ki, Lamantinlər vəhşi təbiətdə 56, okeanariumlarda isə 65 yaşa qədər yaşayırlar. Romeo'nu öz növünün ən qədim uzun ömürlüsü hesab eləmək olar. Mütəxəssislər Lamantinlərin cüt və ya qrup halında yaşamadıqları zaman psixoloji cəhətdən əziyyət çəkən yarım sosial heyvan olduğunu izah eləyərək həyəcan təbiri çalırlar.
Ancaq uzun ömürlü Romeo nədənsə hələ də tamamilə tək yaşayır. Amerika Birləşmiş Ştatlarında Kənd Təsərrüfatı Nazirliyi artıq Okeanarium bu cür hərəkətlərini tənqid edir. Səlahiyyətlər heyvana kifayət qədər yaxşı baxılmadığını və tam təcrid olunmuş vəziyyətdə saxlanıldığını qeyd ediblər. Nəsli kəsilməkdə olan kritik növlər kimi təsnif edilir. Florida ştatında vəhşi təbiətdə cəmi 7500 fərd qalıb. Bu il 500-ə yaxın lamantin müxtəlif səbəblərdən ölüb. Xatırladaq ki, 2023-cü ilin avqustunda Okeanariumda yaşayan ən yaşlı orka olan 57 yaşlı Lolita'nın Miami Dəniz Akvariumunda öldüyü məlum olub, o ömrünün 50 ilindən çoxunu Okeanariumda hovuzunda keçirib. Bax belə, bu saata çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Saat 17-də yenidən görüşmək ümidilə özünüzə yaxşı baxın.